Mən Qurbanov Sırağı Əli Qismətoğlu, Bərdə rayonu 866 Sarı qəsəbədə qalıram. Ağdərə rayonu qaçqınıyam. Buradan müraciət eləmək istəyirəm. Cənab Prezidentə, Mehriban xanıma, Ramin Bayramlıya, Oqtay Şirəliyevə. Bununla neçə dəfədir müraciət edirəm, hələ ki bir cavab gəlməyib. Ki mənim gözlərim get-gedə zəifləyir, hələ də müraciət edirəm, cavab yoxdur. Yazılı surətdə məktub yazıb yollamışam Cənab Prezident, Mehriban xanıma. Bu da şəhidlik vəsiqəmi. Bununla neçə dəfədir müraciət edirəm, məktub yazıb yollamışam, heç bir xəbər yoxdur. Cavab gəlmir. Video müraciət eləmişəm, yazılı surətdə məktub yazıb yollamışam. 3 ayda məktub yazıb yollamışam, məktubunda cavab gəlmir. Bununla 3 dəfədir məktub yazıb cavab gəlmir. Zərifə adına göz bağlısında getmişəm. Səbinə həkim var, baş həkim, Səbinə həkim. Gedirəm orada, baxmır adama. Gedirəm orada aparatda da keçməyə. Baxmırlar. Əlimdə prezidenti müraciət etmişəm, bir də prezidentin məktubuna getmişəm, baxmırlar. Başdan getdi baxırlar. Ki çıxım gedim. Baxmırlar. Xahiş edirəm buradan cənab prezident Mehriban xanıma ki cənab prezidentin məktubuna gedirəm. Zərifə Əlidovə göz basın, burada baxmırlar adama. Başdan getdi baxırlar. Deyirlər, get 6 aydan sonra gələrsən. Sağa pensiya verəcək, sağa apres olmaz, göz qırşanında zədələnmə var. Get 6 aydan sonra gələrsən, sağa pensiya verəcək. Gedirəm 6 aydan sonra gələm, o pensiyanı da vermirlər. Deyir, apres olmaz, buradan pensiya da çıxartma olmaz. 2% gözüm mənim 2% görür. 98% gözüm görmür. Kimə varacaq dedim buradan. Kimə dərdimizi deyək. Baxmır, heç kim baxmır bizim. Gedirik orada, məktub əsasında gedirik, baxmırlar. Başdan getdi baxırlar. Buna neçə dəfədir yazılı surətdə müraciət eləmişəm. Özüm getmişəm şəxsən. Ki, əlimdə məktub getmişəm ki, baxın. Baxmırlar. Başdan getdi baxırlar, çıxıb gedir, qayıdıb gəlirəm. Buradan müraciət edirəm Türkiyə prezidentinə, cənab Erdoğana ki, mənə köməkdarlıq eləsin. Burada baxmır, Azərbaycanda baxan yoxdur. Şəhid ailəsinə baxmırlar. Buradan Erdoğandan xahiş edirəm ki, bizə köməkdarlıq eləsin. Mənə köməkdarlıq eləsin. Gözlərim get-gedə zəifləyir. Türkiyə səfirliyindən kömək istəyirəm ki, amma kömək eləsin. Get-gedə gözüm zəifləyir. Burada kimə müraciət edirəm, cavab gəlməyib. Heç kimdən bir cavab gəlmir. Köməkdarlıq gəlmir. Sonra deyir də şəhid ailəsinə baxırıq. Nə tər baxırlar, bu göz qabağındadır. Ki 2 ildir mən düşmüşəm buralara, heç kim baxmır. Sizdən artıq dərəcədən xahiş edirəm. Türkiyə səfirliyindən Erdoğan'dan ki, mənə köməkdarlıq eləsin. Get-gedə gözümdə zəifləyir, heç kimdə baxmır. Ki, məktub əsasında gedirəm bura, orada da baxan yoxdur. Buradan yenə də deyirəm, cənab Erdoğan'dan kömək istəyirəm. Türkiyə səfirliyindən kömək istəyirəm ki, mənə köməkdarlıq eləsinlər. Şəhid evladına köməkdarlıq eləsinlər. Bundan neçə dəfədir məktub yazıram, cavab gəlmir. Müraciət edirəm yazılı surətdə, cavab gəlmir. Video müraciət edirəm, cavab gəlmir. Heç kim baxmır. Vejinə, heç kim vejinə almır adamı. Elə bu belə adam olmuyor. Niyə baxmırlar? Ağır şey olan kim gedib baxırlar. Amma buna baxmırlar. Şikayət edirsə cavab vermirlər. Məktub yazsa məktubun cavabı gəlmir. Gedirsən ona oradan baxmırlar ona. Başdan rədd edirlər, tıxıq gedir. Kimə deyək buradan dərdimizi? Da müraciət eləmədiyim adam qalmayıb. Heç kim də baxmır. Burada Türkiyə prezidenti cənab Erdoğan'dan kömək istəyirəm. Səfirlikdən kömək istəyirəm, Türkiyə səfirlikdən kömək istəyirəm ki, mənə kömək eləsin. Xahiş edirəm artıq dərəcədə ki, Qurbanov Sırağı Əli Qismətoğluna kömək eləsinlər. Gözüm get-gedə zəifləyir, mənim də imkanım yoxdur. Həm deyirlər ki, gözünə də apres olmaz. Səbinə həkim, baş həkim, Zərifə Əli göz bağlısı, baş həkimi, Səbinə həkim kağızda da var, sənədlər dərimdədir. Yəni, bax buradadır. Deyir, sənin gözünə apres olmaz. Sənin gözünə apres olmaz, gələrsən pensiya, gedirəm pensiya yoxdur. Vermirlər, yerin olmaz. Sizlər artıq dərəcədə xahiş edirəm. Bəyənin videonu, paylaşın, qoy hamı görsün.